Hər kəsə salam, səhifəmə xoş gəlmisiniz. Bu günləri anam ad günü tortumu hazırlayır. Mən sifariş edilən tortları sevmirəm deyə anamdan xahiş etdim. O da çox sağ olsun məni qırmadı və ad günü tortumu ona hazırlayacağam. Heç bir fikrim yoxdur. İnanıram ki, qəşəng alınacaq. Gəlin başlayaq. Kolay gelsin size. Hə, Nə qədər tökməliyəm? Töküləcək hamısı. Az-az töklə qarışdırın. Fasilə ver, dayan. Rəngimizi tökürük, danışamadım. Mən tortu açıq çəhrayı istəyirəm, yəni inşallah alınacaq. İnşallah istədiyim rəngi alınır, amma biraz şübhəlidir. Oldu. Biraz da açılsa yoxsa, baxın, açılsın, tüzləşməsin. Hə, onlar rəngi qatmıyor. Yo, qatmır. Açılmalı. Eləsin çəhrayı. Düzdür, daha bu rəng qəşəngdir, tünd olmasın. Süper, əla oldu. Sən qoy. Tamam. Qoya bildim. Yes. Və ikinci sıra düz 20 qatdı. Və bu da hündürlüyüdür. Hələ ki bu qədərdir. Tortu kəsdik, düzəltdik və indi rəngləmə sırasıdır. Görək necə alınır. İnanıram ki, qəşəng alınacaq, yəni inşallah. Biz ad günlərdə tortları çox vaxt özümüz bişirmirik deyə alətlərimiz yoxdur. Balta ilə. Amma olsun, buna da şükür. Heçdən ki yaxşıdır, amma qəşəng gedir. Super olur, çox qəşəngdir. Əllərinə sağlıq mamam. Ki belədir və məncə çox gözəldir. Bu arada bununla video çəkmək istəyirəm. Yəni inşallah qəşəng alınsa çəkəcəm. Hər bozdur, tort səhrayıdır. Şamı seçə bilmirəm. Səhrayı mı olsun, boz mu olsun? Hələ ki fikirləşirəm. Sizdə hansı olsun, hansı gedər? Bizlər tökəcəyik deyə bunu yapışdırdıq ki, niyəsini bilmirəm amma elə bilirəm deyə yapışdırdıq. Elə belə qıraqlarını bəzirik. Amma çox qəşəng oldu. Anamın əllərinə sağlıq. Bir dənə otağa getmişdim. Bir də gördüm mamam səhv məni gözləməyib. Heç nə olmaz. Amma çox qəşəngdir. Kurs alanda mamamın düzəltdiklərinə baxın. Amma çox qəşəngdir. Bunları da buraya yapışdırıb. Biz Pinterest tort hazırlamışıq. Götür. Çəkdim. Saplar çıxdı, bunları çıxıb eləmişdəcəsə. Aa, qəşəng zərli parıldadı. Yapışdı. Olsun oldu ya. Heç nə olmur, qəşəng görünür amma. Amma biraz qısaltmaq lazımdır, amma belə də qəşəngdir. Ya belə qalsın. Çox qəşəng görünür. Uzaq oldu elə bil, yoxsa? Amma yox, qəşəngdir. Çatacaq, biraz aralayın, çatacaq. Valla çatır. 6 dənə idi. Sırf bir dənə boşluq üçün nə olur, bir dənə, onun daha doğrusu bir dənə düzəldəcək, 7 dənə olacaq. Çox qəşəngdir. Buna aid video çəkmək istəyirəm. O son hamle. Çox qəşəng. Və tortun son halı çox gözəl oldu. Mamamın əllərinə sağlıq. Çox qəşəng düşmürsən. Çox qəşəngdir. Əllərinə sağlıq. Uşaqlar, video bu qədər. Buna aid bir dənə video paylaşacağam sabahları. Sağ olun.